Müdafiə Nazirliyi Cəbrayıl rayonunun Qumlaq kəndinin də görüntülərini yayıb, indi həmin görüntüləri təqdim edirik. Azərbaycan Respublikasının Cəbrayıl rayonunun Qumlaq kənd, İnzibati ərazi dairəsində yerləşən Qumlaq kəndi. Qumlaq kəndi 1993-cü ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilib. Kəndin əsas təsərrüfatı heyvandarlıq olub. Kənd 19 oktyabr 2020-ci ildə Azərbaycan Silahlı Qüvvələri tərəfindən işğaldan azad edilib. 30 oktyabr 2020-ci il tarixində Qumlaq sərhəd keçid məntəqəsi üzərində Azərbaycan Respublikasının dövlət bayrağı ucaldılıb və bu sərhəd keçid məntəqəsi xidməti döyüş fəaliyyətinə başlayıb.